Əziz uşaqlar, axşamınız xeyir olsun. Bilirsiniz ki, bu gün 9 aprel 2023-cü ildə buraxılış imtahanına şagidlərimiz gediblər. Hər birinə uğurlar arzu edirəm və bildiyiniz üzere 16 apreldə digər uşaqların da imtahanı var. Ona görə də bu videonu çəkmək qənaətine gəldim ki, onlar lazım olsa köməyim çatsın. Deməli, başlayaq uşaqlar 1-ci testdən. Gördüyünüz üzere 1-ci test Quantifiers bölməsidir. Bu bölmədə daha çox uşaqların Cəm və sayıla bilməyən isimlərin ə, düzgün qaydalarına ə, fikir vermələri ə, ə, tələb olunur. Deməli, birinci gördüyüz braid sayıla bilməyən isimdir. Ona görə də aşağıdakı kimi təkrarlanmır. Hər ikisi sayıla bilməyəni aid olduğu üçün ümumiyyətlə onda the little, on the little deyə dey bir şey yoxdur. Çünki qarşısında little-ın artikl olanda bu yararlı olur bu bənd. Yoxdur, ümumiyyətlə istifadə olunmur. Mini Jampsm istifadə olunduğu üçün çıxırıq. Lodu da yanda mütləq off olmalıdır ki, onunla istifadə dolunsun. Cavabımız 2 3 variantı qalır. Daha sonra deməli digər bəndə keçdikdə görürük ki burda article bölməsidir. Article bölməsində uşaqlar 2, e, deməli mötrüzənin içərisində başqa bir ifadə də var, qarşısında başqa bir ifadə də var. Tower of London əlbəttə ki, the article ilə işlənir. Biz bura the article-ı qoyacağıq. Amma British körpüləri, körpü heç bir zaman the article ilə işlədilmir. Ona görə də bura boş qalacaq. Və for riskala kimi verildiyi üçün adi sadə bu qaladır, bu evdir, bu binadır kimi ifadə olduğu üçün burada e article istifadə olunacaq. Əgər burada tower glass götürülübsə, the article qoyulacaq. Yəni cavabımız bel olacaq. Yox, əgər burada bridge körpü götürülübsə, suallar tam əldə deyil deyə deyirəm. Hə, bu zaman e bəndi olacaq. 3-cü testdə conjunctiondur. Burada çox sadə bir conjunction qutlar. Bilirik ki, ası or olur, heç vaxt nor olmur. Neider nor olur, heç vaxt or olmur. Eider or olur, heç vaxt end olmur. Bos end olur, heç vaxt or olmur. Deməli cavabımız qaldı A variantı. 4-cü testdə possessive case-dir. Yəni ki qaldı. Əziz uşaqlarım, mən dəfələrlə demişəm ki, "mins" deyə bir şey yoxdur. O gördü də A bəndinə atırıq. Ümumiyyətlə "mins" deyə də bir şey yoxdur. Bunun üçün biz atırıq D variantını. Yenidə D variantında mins var. Cavabımız qalır B və E. B-də diqqət eləyəcəksiz, kökündən dəyişən isimlərdə mütləq təki və cəmi eyni halda olur. Yəni men da apostrof es olur, men da apostrof es olur. Amma B variantında apostrof təklik qoyublar, s-n istifadə etməyibl. Ona görə cavab yanlışdır. Cavabımız ocaq E variantı. Digər testimiz 5-ci testdir. 5-ci testdə gördünüzlərə possessive case-dir. Daha doğrusu passive voice-dur. Passive voice-da burada həm 2 dənə passive voice-imiz var. Heardü, yəni hərni heard çirəcək kişiyə şəxsəvəzi. Daha sonra passivə salacağıq. Birdə iki sadə sunflowers, yəni bəzi güllər mənasını. Mən ona bir neçə bir qədər, nə bilim, bəzi güllər verdim. Burada she bu cümlə də keçmiş zamanda, yəni gey olduğu üçün düsturumuz was, bir də were + V-nin üçüncü forması olur. Daha doğrusu P2 V3 olur. Bax biz indi şuan yaddan qalsın deyə cədvəllərə görə V3 deyirik. Məsələn o P2-dir. Deməli, ə, əgər he götürülübsə, She was given some flowers by me. Şəxs civl rol obyektə by me olur. Əgər some flowers götürülübsə, Some flowers were given to her by me. Birsiniz ki, he qarşıya keçirsə, some flowers tamamlıq kimi cümlədə durur, amma some flowers öne keçirsə, onda he cümlədə tamamlıq kimi durur. Amma by he götürülərsə yanlışdır. Buna diqqətli olun, çünki by me mütləq mübtədaanı təkrarım aldı. Diqqətli olun. Bir də ha deyirəm. By me mütləq mübtədaya uyğun olmalıdır. Şey olarsa by he, ze olarsa by them və s. belə oxuyur. Prenanda of mane. Nə qədər elotof olar olsun, dəqiq yoxdur. E, Feilin yanında gəldiyi üçün obyekt aldığını görə onun it-dən götürəcək. Yəni də sözün önündə gəldiyi üçün books cam olduğu üçün obyektal them-dir. Hətta bunu biz 5-6-cı siniflərdə də başa salırıq. Bu e, belə variantı da götürəcək. John verdi pulu ə, ödədi pulu ə, daha doğrusu qaçladı pulu kitablara. Nəyə? Kitablara. Zəmin nəyi pulu itkim götürədik. Yəni Anton üm verir burada safe təhlükəsizdir, danger isə bilirsiniz ki, təhlükəlidir. Sadə bir qayda verib. Bu mürəkkəb tamamlıqdır, kompleks objectdir. Baxaq görək objectdə nə verib. Mayt velidir. Biz bilirik ki, əgər bu nə isə düzəltmək, hazırlamaq və yaxud da maximum decision make, make a fast mind qərarlar almaq kimi ifadələrdə də isə toş gəlir, amma ümumiyyətlə məki tamamlıq kimi olduqda, yalın bir aldıqdan sonra fel olur adi formada. Letdi bir də makedir. Düzdür, let make keçmiş zamana düşə bilər, made ola bilər, let lets ola bilər, amma hər dördərdən sonraki fel sadə olmalıdır. Sadə fel də D variantındadır. 9-cu testdə make This sentencedə burada deməli Paul, yəni bizim ümidamızdır. His father-ı götürmürük çünki his father durduq yer niyə? Burdan bir əmbetdə olsun ki, his father mütləq qarşıda bir şey izah olmalıdır ki, ondan sonra onun yiyəliyi verilməlidir. Ona görə götürmürük. 3. Paul ə, göndərdi ə, nəyi? Postcard-ı kimə? To his father. Cavab olacaq. Deməli 3, 2, daha sonra 1, 4 və 5. Digər testimizdə, deməli, bu testdə fikir verirsiniz ki, did you eat dinner 2 hours ago? Ago olduğu üçün cümlədə keçmişi daha çox önə veririk. Keçmişdə bilirsiniz ki, when-dən what time-la götürülür. Amma yenə də qoyub tərcümə edirik. When did you eat dinner? Sən yeməyi nə vaxt yedin? 2 hours ago. 2 saat bundan. Cavabca olacaq A variantı adjective di as. aslı siz bilirsiniz ki as. as the so do to very enough the ondan sonra so. as di və yaxud bunu a dərəcəni göstər. adi o demək deyil ki simple sentence ancaq simple adjective olsun. Burda mürəkkəb deməli adjective-lər də ola bilər, düzəltməli ola bilər, amma quruluş ersiz, mursuz, siz olmalıdır. Ona görə də cavab əndə keyfuldusa dənjər istisə, tuldusa, bildisəndisə olacaq. Burda keyfuldlip yəqin ki həmin testdə ondan istifadə olunub bu sifətdən ona görə. Proposition bölməsində də maraqlı bir bölmə düşüb. Bilirik ki ayın tarixləri ümumiylə verilsə, yəni apreldə, iyunda, mayda kimi, bu zaman in ilə göstərilir. Amma onun qarşısına bir tarix qoyulursa və göstərilirsə, ə, bu zaman isə onun istifadə olunur buda da diqqətli olaq. E, Günəş e, when the climbers reached Mount Everest deyir ki, e, yəni alpinistlər göyə dağadırmaşanlara vaxt gedir, çatdılar. E, rezervəsində günəş o zaman parlayırdı. Və biliriki burada keçmiş zaman olduğu üçün ümumiyyətlə indiki zamana artırıq cavabımız qalır A variantı. Əqriment bilirsiniz ki, xəbər uzlaşmasıdır. Mütəda və xəbər uzlaşmasıdır. Və əsas olduğu üçün bu bir nəfərdir, bu da iki nəfərdir. İki nəfər olduğu üçün cəmdir. Cəmlərdə də burada artıq keçmişdi, indiki idi fərqi yoxdur. Əsas odur ki, bizə cəm lazımdır. O da cavab 1 və 2 götürüləcək. Daha sonra definitionı izah edirəm. Definition da holy müqəddəsdir. Dedi ki, it's a god or a holy purpose. Yəni nadir, çox yeganə, tək vahid olana deyirlər, being the only one of its kind, yəni özündə tək olan. Proqresdə bilirsiniz ki, bu da çox qiymətli, çox dəyərlidir şey. Görürsünüz bu rare nadir hallarda verse a lot of money, yəni çoxlu pula başa gələn mənasını verir. Ə, bu gün uşaqlar Listening to the Deep Quyu mətnini düşüb, Dodo mətnində yəni nəsi kəsməkdə olan, yəni quşdan danışan, o bir dəkə Türkiyədə olan bir şeirdən danışır. Ə, yəni bu qədərdir ki, mən məxludursa mətnləri bir daha başqa bir yerdən araşdıra bilər. Mənim müəllimlərim də bu qədər uşaqlar, hər birinizə uğurlar arzu edirəm. İnşallah 16 apreldə də gözəl xəbərləriniz gələr. Uğurlar uşaqlar.